Dini qurumlarla iş üzrə Dövlət Komitəsi və Azərbaycan Mətbuat Şurasının birgə təşkilatçılığı ilə dekabr ayının 15-də Vicdan Azadlığı və Media mövzusunda konferans keçirilib. Tədbiri giriş sözü ilə açan Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı konferansın mövzusunun aktuallığına toxunub. Radikalizmə qarşı mübarizə, milli, mənəvi, o cümlədən dini dəyərlərin multikultural və tolerant ənənələrinin qorunması və təbliğ istiqamətində mətbuatın üzərinə düşən vəzifələr barədə danışıb. Bugün biz Mətbuat Şurası ilə birgə tədbir keçiririk. Burada vicdan azadlığı və media mövzusu seçilibdir. Bu təsadüfü deyildir. Çünki Azərbaycanda və bütövlükdə dünyada medianın rolu əvəzsizdir. Və Azərbaycan dövlət müstəqilliyini bərpa etdikdən sonra media sahəsində, o cümlədən vicdan azadlığı sahəsində çox böyük, mühüm rəlləyişlər əldə edibdir. Bugün Azərbaycanın dövlət din modeli bütün dünyada örnək olaraq öyrənilir. Azərbaycanın dövlət din modeli Azərbaycanın konstitusiyasında təsbit olunmuşdur. Azərbaycan dünyəvi dövlətdir. Ümummilli lider Heydər Əliyevin müəyyən etdiyi xətt bugün Prezidentimiz Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Və bugünkü tədbirdə də biz hörmətli jurnalistlərin, ayrı-ayrı deməli rəhbər qəzet redaktorlarının və Mətbuat Şurası rəhbərinin iştirakı ilə müzakirə aparacaq. Azərbaycan Mətbuat Şurasının sədri Rəşad Məcid ideoloji sahədə mübarizənin gücləndirilməsində, dini xurafata qarşı təbliğatda medianın önəminə toxunub. Ölkədə ictimai-siyasi sabitliyin qorunmasında kütləvi informasiya vasitələrinin roluna diqqət çəkib. Tədbirdə digər çıxış edənlər mövzu ilə bağlı fikirlərini bölüşüblər. Konferans çərçivəsində komitənin tabeliyindəki mənəvi dəyərlərin təbliği fondunun nəşr etdirdiyi ədəbiyyatlardan ibarət sərgi də nümayiş olunub. Konferans işini müzakirələrlə yekunlaşdırıb. Cabir Məmmədov, Müqabil Bəbirxanov, Səs TV.